Ermənistanın baş naziri Nikol Paşinyan səsləndirdiyi fikirlər ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə aparılan danışıqlar prosesinə növbəti zərbədir. Bununla Ermənistan rəhbərliyi danışıqlar prosesini dayandırmaq istəyir. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin bəyanatında bildirilir. Qeyd olunur ki, Paşinyanın əvvəlki dövrlərdə də səsləndirdiyi çıxış və bəyanatları göstərir ki, Ermənistan danışıqlar prosesinə qarşıdır, danışıqların formatının dəyişdirilməsi iddiası ilə çıxış edir. Lakin danışıqların formatı dəyişdirilə bilməz. Ermənistanın işğalçı və təcavüzkər dövlət olaraq danışıqlara qeyd şərt qoyması cəhdləri qəbul edilməzdir. Nikol Paşinyanın çıxışında danışıqların mahiyyətinə zidd şəkildə xalqların öz müqəddəratını müəyyən etməsi prinsipindən danışmasına gəldikdə isə, bu, növbəti dəfə danışıqların formatını pozmaq və təhrif etmək cəhdidir. Ermənistanın bu kimi mövqeyi danışıqlardan boyun qaçırmaq kimi qiymətləndirilməlidir və ATƏT-in Minsk qrupunun həmsədirləri buna müvafiq qiymət verməlidirlər. Münaqişənin həlli üzrə danışıqlar prosesinə zərbə vuran bəyanatlarından sonra Ermənistanın münaqişənin sülh yolu ilə həlli məqsədi ilə ATƏT-in Minsk qrupunun həmsədirləri ilə işləməyə davam edəcəyi barədə fikirlər səsləndirməsi isə Nikol Paşinyanın riyakarlığından başqa bir şey deyildir. Beynəlxalq münasibətlərin təhlili mərkəzinin idarə heyətinin sədri Fərid Şəfiyev hesab edir ki, Paşinyan özünün yeni tezisləri ilə yenidən beynəlxalq ictimaiyyəti çaşdırmağa çalışır. Amma buna nail ola bilməyəcək və onun tezisləri rədd olunacaq. Son 2 ildə Ermənistanın rəhbərliyi 3 dəfə danışıqlara zərbə vurub. İlk olaraq 2019-cu ilin mart ayında Paşinyan dırnaqarası Dağlıq Qarabağ nümayəndələrini, Dağlıq Qarabağ rejimini danışıqlar prosesinə cəlb etmək istəyirdi. Bu da uğursuz olub. Sonra avqustun 5-də Paşinyan Dağlıq Qarabağ Ermənistan şuarını səsləndirilib. Minsk qrupun həmsədrləri bu Paşinyanın belə deyək, yeni tezislərdir, yəni köhnədə səsləndirən fikirləri hamısını rədd ediblər. Bu dəfə də Paşinyanın bu tezisləri rədd olunacaq. Nikol Paşinyan Azərbaycanın hərbi silahların alınmasını artırmaq istədiyinə dair fikirlər də bildirib. Fərid Şəfiyev qeyd edir ki, Azərbaycan bu məsələdə öz məqsədini heç zaman gizlətmir. Danışıqların məqsədi sülh yolu ilə həll deyil, Azərbaycanın işğal olunmuş torpaqlarını azad etməkdir. Sülh yolu ilə nizamlama yekun məqsədə çatmaq üçün bir yoldur. Yekun məqsəd isə Azərbaycanın ərazi bütövlüyünü bərpa etməkdir. Fərəsa bir qızı Sivisi.